Şamaxıda Cırtdan Nağıllar Aləmində adlı ailəvi mega şou təşkil edilib. Layihə Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın təşəbbüsü ilə reallaşıb. Şamaxıların həvəslə izlədiyi Cırtdan Nağıllar Aləmində adlı ailəvi mega şounun şət xətti maraqlı ideyası ilə seçilir. Göydən düşən ulduzlar, səmaya pərvaz edən əlvan pərilər Cırtdanla birlikdə tamaşaçıları sehirli aləmə aparır. Şounun sonunda isə Cırtdan qardaşına qovuşur. Cırtdan Nağıllar Aləmi keçən il Bakıda premyerası oldu, uğurla keçdi və Leyla xanım Əliyevanın təklifi idi ki, mütləq bu şounu bütün Azərbaycan görməlidir. Biz də yığışdıq, çox çevik olaraq 120 nəfərlik qrup və başladıq Azərbaycan şəhərlərini bir-bir gəzməyə. İlk olaraq şounu biz Qusarda göstərdik, 2 gün ərzində 6 seans verdik və hər seansda 2600 adam bizi izlədi. Bugün isə Şamaxı şəhərindəyik. Cırtdan Nağıllar Aləmində adlı ailəvi mega şouda 300-dən çox fərqli əlvan kostyumdan və 120-dək müxtəlif oyuncaqdan istifadə edilib. Uşaqlar və yanaşı böyüklərin də maraqla izlədiyi bənzərsiz rəngarəng və yadda qalan əyləncəli proqramdan tamaşaçılar böyük zövq alıb. Mən bu gün Cırtdan Nağıllara baxdım və mən bu nağılı çox istədim. Mən həmişə bunu kitablardan oxuyurdum. Bu gün də mən bu Cırtdan Nağıllara baxdım və bu nağıldan zövq aldım. Bizim şoudan çox xoşumuz gəldi. Minnətdarlığımı bildirirəm şounu təşkil eləyənlərə. Yeni il bayramınız mübarək. Nəvələrimi gətirmişəm şouya, həm baxçada, həm baxça yaşlı, həm də məktəb yaşlı uşaqları. Uşaqların bu sevincini, bu gün yaşadıkları sevinci heç nəyə dəyişmək olmaz. Minnətdarım. Belə layihələr gələcəyimiz olan uşaqların milli ruhda böyüməsi, eyni zamanda onların bəşəri dəyərlərə hörmət edilməsi baxımından mühüm əhəmiyyət daşıyır. Nuru Səlimov, Sərxan Məmmədov, Pərvan Eymanova, Mədəniyyət Xəbərləri.